Ölkədə ictimai siyasi durum hansı vəziyyətdədir və nəzərə alsaq ki, Tofiq Yaqublunun aclıq aksiyası məsələsi var və o hələ də həbsdədir, indi hospitala köçürülüb. Ümumiyyətlə, elə Tofiq Yaqublundan başlayaq, davam edək ölkədəki ictimai siyasi durumun təhlilinə. Ölkədəki siyasi durum gərgindir, bilirsiniz, bu pandemiya, bu ümumiyyətlə son 2-3 ildə devalivasiyalar, neftin düşməsi, sonra bu hakimiyyətin islahatlar cəhdi, hakimiyyət daxilində köhnələr, yenilər qarşı durması, müxalifətin özünün yenilənməsi, bilirsiniz, cəbhə xətti və s. Ölkədə vəziyyət gərgindir və ümumiyyətlə bu siyasi məhbus problemi neçə illər Damokl qılıncı kimi Azərbaycan dövlətinin başındadır. Məncə bundan artıq qurtulmaq lazımdır, məqamdır. Yəni zaten əfvə müraciətlər olunur, bir geniş əfv gözləyir. Yəni, təbii ki, amnistiya olsa daha gözəl olar, çox insana bıraxılır, amma çox da bir geniş əfv olsun və siyasi məhbusa nəhayət ki, azad edilsin. Yəni ki, bu problemdən Azərbaycan qurtulsun. Çünki bu lazımsız həbslər, məsələn, Rəhim Qazıyev həbs edildi. Bir dənə söz demişdi, səhv söz demişdi, amma Rəhim Qazi bilir, nə tərəfi göstərir, yaşlı adam. Amma sonra azad etdilər onu. İndi biz yəni eynində gözləyirik ki, istər Məmməd İbrahim, Məmməd İbrahimdən iki əsas o maddələri götürdülər, bu müsbət aldı. Onun da azadlıq olmasını gözləyirik. İstər Tofiq Yaqublu olsun, Qarabağ qazisi Asif Yusifli olsun və digərləri olsun, fərq etməz, Bəxtiyar İmanlı olsun və digər sıralı müxalifətçiləri olsun, bu, olsun bu dindarlar içində, məsəl üçün orada dindarlar arasında da var insanlar, onlar da. Yəni ki, ümumiyyətlə bu, bir siz yumuşalma olmalıdır bu proses, yumuşalmaya doğru getməli bir ölkə daxilində bir sülh, bir qarşılıqlı bir inam yaranmalıdır. Nəzərə alsaq ki, Ermənistanın da çox ciddi qarşıdurma sırasında bu məsələlər çox vacibdir. Siz qeyd edirsiniz, Ermənistanla çox ciddi bir mərhələdəyik. Onların qondarma prezidenti, yəni Dağlıq Qarabağın qondarma respublikası, yəni qondarma prezidenti də belə bir bəyanatla çıxış etdi ki, biz ancaq müharibə tələb edirik. Yəni, sülh danışıqlarından söhbət gedə bilməz. Amma Azərbaycan tərəfinin onun bir ciddi reaksiyasını görmədik. Azərbaycan tərəfi gecikmirmi bu bəyanatlara cavab verməkdə? Biz son dönəmlərdə Ermənistan olsun, istəyir onların saxta qurumu olsun, özlərini dövlət adlandıran. Onlar son 2-3 ilə əsasən Paşinyan iqtidara gəlir. Yəni ki, bizi provokasiya çəkir. Bizi provokasiya çəkirlər, amma biz çalışırıq o provokasiya getməyə. Yəni, təbii, bu dövlət səviyyəsindədir bu məsələlər. Ola bilsin, bizim hüquq mühafizə orqanlarımız, istəyir kəşfiyyatımız olsun, nələrsə bilirlər. Amma bununla bərabər Azərbaycan da çox ciddi hazırlığını görür. Yəni ki, Türkiyənin hərbi təlimlər, Naxçıvanla artıq ikinci dəfə dalbadal hərbi təlimlər, Türkiyənin indiyə qədər olmadığı geniş hərbi təlimlər, Azərbaycan Rusiyaya atdığı demarşlar, İlham Əliyevin ilk dəfə olaraq Putinə sən niyə hərbi təyyarələri silahın ermənə daşıysan, bu bizi narahat edir. Şoğun açıqlamasına baxmayaraq Ziyafət Əsgərov, Vitsis Bikinov buna bu açıqlamanın gülməli olduğunu adlandırmasan, niyə zəramaz, yapıqdarın. Nə vaxt biz görmüşük Rusiyaya qarşı bu cür demarşları? Yeni Xarici İşlər Nazirini Lavrovun dəvət eləməsinə rəhmən birinci Türkiyəyə səfər etməsi. Bu hamısı Rusiyaya qarşı biz demarşlar görürük. Hətta bugün bir şair yazdı ki, Azərbaycanda Rus bölmələri bağlanır. Yəni bu cür biz bunu görürük və Türkiyə ilə bu sırx hərbi təlimlər hamısı göstərir ki, Azərbaycan ciddi nəyəsə hazırlaşır. Düzdür, bu mən də həmişə demişəm ki, gec ola bilər. Biz artıq bu problemi həll eləməli Fərid bəy, fərq etməz. Yəni ki, istər Rusiya ilə münasibətimiz yaxşı olsun, istər pis olsun. Biz Qüds nümunəsini gördük, Qüds artıq Amerika tərəfindən tanınıb Fərid bəy. Holland yüksəkliklərə Amerika tərəfindən tanınıb, yəni bir 30 ildə işğal olmuş ərazidə 40 ildən işğal olanda bu artıq tanınmağa başlanır. Sabah biz bunu geciksək, məsələn Fransa ilə Türkiyə münasibətləri gərgindir. Azərbaycanda Türkiyə yanır. Sabah Fransa kim bizə əmin edə bilər ki, Fransa Dağlıq Qarabağı tanımasın, Rusiya Dağlıq Qarabağı tanımasın, Rusiya Abxaziyanı, Cənubi Ossetiyanı tanımadı mı? Tanındı. Eyni, ona görə biz bu problemi təcili sürətdə həll etməliyik öz xeyrimizə, çünki sonra gec ola bilər. Ölkə başçısı islahatlardan danışır, Dağlıq Qarabağ məsələsi gündəmdədir, yəni işğalın azad olunması. Tofiq Yaqubu və digər siyasi məhbusların həbsdə qalması məsələsi də gündəmdədir və cəmiyyətin böyük bir qismi, ən azından sosial şəbəkələrdən görmək olur ki, Tofiq Yaqubun azad edilməsini tələb edir. Yəni,
bütün bunların fonunda ölkədə hansısa islahatdan danışmağa dəyər mi? Bilirsiniz, addımlar atılıb. Yəni ki, baxın, partiyalar qeyd olunur. Məsələn, bizim partiyanın adı reyestr qeydiyyatı dəyişildi. Yəni, əvvəllər, məsəl üçün, biz bunu görmürük son dönəmlərdə. Axırı da Azərbaycanda siyasi partiya, bilirsiniz, keçənliyi də qeydiyyat alınır. Səhv eləmir, 2008-2000 və ya yalan bir 10 ildə Azərbaycanda nə QHT ilə, nə partiya qeydə alınmadı. Yəni ki, məsələ, Sovet Müstəqil və Müxalifət Yönümlü təşkilatlardan, qurumlardan gəlir. Artıq bu proses gedir, bu müsbət prosesdir. Təbii biz istəyirik ki, bunun davamı gəlsin. Yəni, bu islahatlar həm siyasi, həm iqtisadi, məsələn, prezidentin müxalif partiya sədrlərinin görüşünü gözləyirik. Niyə də olmasın artıq? Bilirsiniz, bu müstəvidə Azərbaycanda münasibətlər sivilləşməlidir. Düşmənçilik yox, rəqabətə çevrilməlidir. Heç kəs düşmən gözüylə baxmamalıdır. Bu sivil rəqabətə çevrilməlidir və Azərbaycanda dövlətçi, milli qüvvələr fərq etmək, bu saat hardadır, hansı yerdədir, bir yerdə addımlamalıdır. Bu problemləri biz bir yerdə çözməliyik. Çünki Azərbaycan hamımızın evidir. Yəni, birimizin gəmisi batanda biz eyni gəmidə, yəni gəmi batsa, Allah qorusun, hamımız batacaq. Ona görə Azərbaycan adlı bu gəminin batmağa yox, sahilə gedib çatmasına biz bunu etməliyik. Bunun üçün gələk birlik, bərabərlik olmalı və bir siyasi rəqabət olmalıdır. Azərbaycanda hakimiyyət dəyişməlidir. Amma bu hamısı düşmənçilik yox, siyasi rəqabət fonunda baş verməlidir ki Azərbaycanda nəhayət ki, bu siyasi münasibətlər qurulsun. Əlbəttə, siz də qeyd etdiniz, Azərbaycan Türkiyə bircə hərbi təlimləri lazımdır və bu hərbi təlimlər davam etməlidir. Lakin biz tez-tez hakimiyyət yönümlü insanların, deputatların Rusiya istiqamətində bəyanatlarını görürük və qeyd edirlər ki, onlardan biri qeyd etmişdir ki, Azərbaycan-Türkiyə münasibətlərinin yaxşılaşması Azərbaycan-Rusiya münasibətlərinə xələl gətirə bilər. Ümumiyyətlə, cəmiyyət olaraq bir Rusiyadan qopma prosesi başlayıbsa, bu necə davam etməlidir? Görünən tərəf odur ki, Azərbaycan Türkiyə yaxınlaşır və Azərbaycan hakimiyyətinin son Rusiyaya qarşı demarşları da ilk dəfə idi. Bu görünür, çünki Rusiyanın siyasəti narazılıqdır, siyasətə anlaşılan deyil, Rusiya Ermənistanın arxasında durur və Prezident Əliyev də açıq Paşinyana müraciət eləmişdir, gəl təkbətək savaşaq, yəni bu qədər vəziyyət artıq aydın görünür. Və Azərbaycan hakimiyyətinin Türkiyə söykənərək bu adımlar atması, həm də Türkiyənin indiki olmadığı qədər hər səviyyəsində prezident, başına, prezident, vitse-prezident, xarici işlər naziri, müdafiə naziri, parlamentdə hakim partiya fraksiyası rəhbərliyi, müxalif partiyaların fraksiya rəhbərləri səviyyəsində, hər səviyyəsində Azərbaycanın yanındadır. Yəni ki, bu görünür. Azərbaycan da buna söykənib, bu adımları atır, bu təqdirə layiqdir. Çünki Azərbaycanın başqa yolu yoxdur. Rusiya Ermənistanla hərbi ittifaqıdır. Azərbaycan da Türkiyənin hərbi ittifaqı olmalıdır. Çünki Azərbaycan tək-bətək Rusiya Ermənistan birliyinə qarşı çıxa bilməz. O güc bizə yoxdur. Ona görə Azərbaycanın bu Türkiyə yaxınlaşması bu təqdirə layiqdir, alqışlanandır və bu daha artıq hərbi ittifaq səviyyəsində Türkiyənin Azərbaycanda, mən dəfələr edilmişəm, Naxçıvanda və Abşeron yarımadasında hərbi bazalarının qurulması səviyyəsində gəlib çıxmalıdır. Türkiyənin Azərbaycan arasında siyasi hərbi anlaşma imzalanmalıdır. Yəni ki, üçüncü tərəf hücum etdiyi tərəfdə Türkiyə, Azərbaycan bir-birinə müharibəyə qoşula bilər. Hətta bu səviyyədə olmalıdır ki, artıq məsələn sabah Azərbaycan Ermənistanə müharibəyə başlayır, Rusiya artıq görsün ki, əgər Azərbaycan Ermənistan tərəfdə çıxış eləsə, Türkiyənin qarşısını alacaq. Bu Rusiyanı neytrallaşdırmalıdır. İranla və Rusiyanın sərhədə, Azərbaycanla bərabər Türkiyədə o sərhədi qorumalıdır. Biz artıq Rusiya və İranla sərhədə Türk qoşunlarını görəndən sonra Rusiya ilə İran artıq bunların artıq Azərbaycana qarşı bu iştahını, bu vəhşi iştahını azaldacaq. Paralel orada biz də Türkiyə ilə Suriya və İraqda sərhədlərini bizim ordu qoşunlarımız köməkli bir yerə qoruya bilər. Yəni, bu səviyyə qədər Azərbaycan-Türkiyə yaxınlaşması olmalıdır. Baxın, Fərid bəy, bu yaxınlara Sumqayıtda Türkiyə bayrağın endirilməsi cəhddə oldu, Bərdəli endirildi. Bu hamısı, məsələn, bizə informasiya çatır ki, Sumqayıtda ciddi anti-Türkiyə təbliğatı gedir, Türk bizə nə eləyibsə, Rus eləyib bu səviyyədə. Bu araşdırmalıdır. Bunlar nəyin nəticəsidir? Bu, Rusiya, Azərbaycan hakimiyyəti, Rusiya yönümlü o köhnə partnominklaturan ayağa qaldırılmaz. Həmən o 5-ci kolonun bu bir üsyanıdır, bu bir müqavimətidir, bunun qarşısı alınmalıdır. DTX Sumqayıtın icra hakimi Fərəcindən, Bərdən icra hakimi çağırmalıdır. Ən azı dindirilməli nələr baş verir, sizə rəhbər olduğunuz rayonlarda niyə bunlar baş verir, siz niyə buna imkan verirsiniz, o bayrağı indirməyi kim icazə verir, o məmurlar
ən az işdən çıxarılmalı, istindaqa cəlb edilməli, biz bu məsələ gecikmələr görürük. Yəni bu məsələlər operativ şəkildə həll edilməli ki, sabah Ermənistanla müharibə olan təqdirdə Azərbaycan daxilində rahat olsun. Bu yaxınlarda erməni diversantını zərərləşdirən insanlar, zibil, zabit və qızırlarımız işdən qovuldu. Niyə? Bunu kimlər eləyir? Hə? Bu niyə edilir? Hə, nəsə ola bizim qaydanı pozublar, bir cəza kimi başqa yerə göndərir. Hərbi xidmətə işdən qovulmaq nə deməkdir və bunun yayılması nə deməkdir? Yaxşı, nə etmək istəyirsiniz? Az o xalqın təzə-təzə orduya inamı, orduya sevgisi qayıdır. Bunu nə etmək istəyirsiniz? Puç eləmək istəyirsiniz? Müharibə astanasındayıq biz. Bunu nə etmək istəyirlər? Bu bütün büdcətdə bu sabotajlar istər ordu daxilində, istər DTX daxilində çıxır bir başıboş başlayır DTX haqqında danışmağa. DTX gör sözə bax, ay Fərid bəy. DTX ictimaiyyəti açıq olmalıdır. Hansı dünyanın kəşfiyyatı, kəşfiyyat orqanı ictimaiyyəti açıq olur? Bu nə deməkdir? Mərkəzi Kəşfiyyat İdarəsi ictimaiyyəti açıqdır. Mİ6 ictimaiyyəti açıqdır. Mossad öz ictimaiyyətinə açıqdır. MİT ictimaiyyəti, adda kəşfiyyat sənəcə. Kəşfiyyat bağlı qurumdur. Yəni bu nə deməkdir? Bu nə demək istəyirlər, nə göstərmək istəyirlər? Birini çıxardılar orada haqqında boş-boş danışır. Onu da tıpsoru biz araşdırdıq kimdir. Orduda hörmət edilmək, qeyri-ciddi bir qəbul edilən bir adamdır. Çıxardılar bu qara yaxmalar nədir? Kim bunun başındadır? Kim bunu edir? Kim bunları edir? Necmətin Sadıqovdan Qarabağ şalan azad ola bilərmi? Bilirsiniz Fərid bəy, bu ölkənin Ali Baş Komandanı var. Bu ölkənin Müdafiə Naziri var. Yəni ki, əgər onlar yəni ki, indiki məqamda Nəcməddin Sadıqov mərkəzi qərargah rəhbəri qoyub və hesab belə ki, onu ilə azad etmək olar, mən düşünürəm ki, əsas siyasi iradədir. İlham Əliyev siyasi iradə qoyundan sonra Nəcməddin Sadıqovla da Nəcməddin Sadıqov sizi azad etmək olar. Bəli. Məncə, biz nə Nəcməddin Sadıqovu, nə Rusiyanı, nə kimlərsə bəhanə edib müharibəni başlamamaq, onu göstərməmək. Müharibə başlanılmalıdır. Əgər Nəcməddin Sadıqov təhlükə etsə, o işindən azad edilməli. Yox təhlükə deyilsə, Ali Baş Komandan artıq müharibə əmri verilməlidir. Bəs niyə gecikir bu müharibə əmrində? Bilirsiniz, onu daxildən deməli, rahat deyilik. Ordudan rahat deyilik. DTX-dan rahat deyilik. Siz deyir ki, orduda bir Türkiyə-Rusiya qarşıdurması gedir. Rus təhsillərlə Türk təhsillər arasında. Yeni bir milli vətənpərvər Türkiyə təhsillər yetişir. İnşallah şəhid olan generalı da həmən o belə deyil, hərbi priyadaya aid idi. Və o köylədən qalan Rus təhsillər o qarşıdurma gedir. Mənə deyir, ordumuz Rus təhsillərdən azad edilməli. Təkcə Nəcməddin Sadıqov yox, bütün o pliyadada o azad edilməli və ancaq milli vətənpərvər zabit gizil heyətimizə ordu verilməlidir.